Smart kartların bərpası və yenisinin verilməsi. Smart kartların bərpası və yenisinin verilməsi xidmətinə müraciət etmək üçün vətəndaşlar asan xidmət və asan kommunal mərkəzlərinə yaxınlaşa bilər. Şəxsiyyət vəsiqəsinin əslini, smart kart və abonent kodunu təqdim etməklə vətəndaşlara dərhal xidmət göstərilir. Smart kartın yenisinin verilməsi üzrə xidmət haqqı 15 manat təşkil edir.